Demədi demə kanalına dəstək olduğuna görə Afgen Genetik Diaqnoz Mərkəzinə təşəkkür edirik. Xurma. Bu meyvə təbii ki, hamınıza tanışdır. Oktyabr və noyabr aylarında yetişən bu meyvənin vətəni Çin və Yaponiya hesab edilir. Buna görə bəzi yerlərdə Yapon xurması da deyilir. Əsasən iki növü var. El arasında ağız büzən və ağız büzməyən deyilir. Ağız büzməsinin səbəbi xurmanın həmin növlərində aşı maddəsinin çox olması ilə izah olunur. Bəzi bölgələrimizdə xurmadan doşab da hazırlanır. Xurmanın tərkibində xeyli sayda zülallar, karbohidratlar, üzvü turşular, antioksidantlar vardır. Eləcə də kalsium, maqneziyum, dəmir, fosfor, A, C vitaminləri ilə zəngindir. Antioksidantları xüsusilə vurğulamaq lazımdır. Çünki antioksidantlar bədənə düşən toksinləri, zərərli maddələri orqanizmdən çıxarmağa kömək edir. Kalsiumla zəngin olan xurma ürək xəstələri üçün çox faydalıdır. Bunu rusiyalı həkim-kardioloq Viktoriya Savitskaya qeyd edir. Həkimin sözlərinə görə, ürək ağrıları zamanı xurma dərmanlar qədər effektlidir. Mütəxəssis ürək ağrıları ürək nahiyəsində narahatçılıq kimi simptomlarla tez-tez üzləşən insanlara bu halların profilaktikası üçün hər gün 1-2 xurma yeməyi tövsiyə edir. Viktoriya Savitskaya qeyd edir ki, xurmanın təsiri volakardin dərmanının təsirinə oxşayır, lakin xurma daha yumuşaq təsir edir. Xurma eyni zamanda qansızlıq, vitamin azlığı, mədə-bağırsaq xəstəliklərində də yararlıdır. Davamlı yeyildikdə islahı kəsmək, iştah açmaq, mədə qastritinin qarşısını almaq, bağırsaq iltihabını yaxşılaşdırmaq kimi xüsusiyyətləri var. Həzm fəaliyyətini asanlaşdırır. Tərkibindəki maqneziyum böyrəklərdə daşın əmələ gəlməsinin qarşısını alır. Sidik qovucu təsirə malikdir. Əsəb sisteminə də müsbət təsir göstərir. Stres və gərginliyi azaldaraq bədənə rahatlıq verir. Xurma müxtəlif vitaminlərlə zəngin olduğundan hamilə xanımlara da faydalıdır. Tərkibindəki A vitamini bədənin müqavimətini artırır, dəmir isə qan azlığı baxımından faydalıdır. Xurma yeməklə dəmir ehtiyacının bir qismini qarşılamaq mümkündür. Bundan əlavə, xurma arterial təzyiqi stabil saxlamağa kömək edir. Varikoz xəstəliyi və yüksək xolesterindən əziyyət çəkənlər də mütləq xurma yeməlidir.